axtarılır. Əlizadə Səbuhi Abbasoğlu Ukraynada itkin düşüb, bir çoxlarımızın tanıdığı Saiqa Cahidin bacısı oğludur. Öncə qeyd edim ki, Saiqa xanım buradadır. Əgər buradadırsa, buyurun studiyaya. Ukraynada müəmmalı şəkildə Səbuhi itkin düşüb və ikili ekranlarda, dostlar, digər şəkilləri görürsünüz. Digər şəkilləri görürsünüz. Gəl, Saiqa xanım, buyurun. İkili ekranlarda digər şəkillərimiz var. Bu, ölkə daxili və ölkənin sərhədlərindən çox-çox uzaqda axtarılan şəxslər. Bu şəxslərlə bağlı məlumatımız varsa, qaynar xətlərimizi görürsünüz, WhatsApp nömrələrimiz, eyni zamanda oradan həm mesaj, həm zəng edə bilərsiniz, o cümlədən 055-501-0147 nömrəli telefonumuz. Elə burada canlı-canlı studiyada cavab veririk. Bax, bu dəqiqə zəng edə bilərsiniz, anonimlik qorunur. Xoşqədəm Hidayət Qızı Official YouTube səhifəmiz, Sən Axtarıram TV YouTube səhifəsi, Xoşqədəm Baxşəliyevanın Instagram hesabı, Sən Axtarıramın Instagram hesabı, adına klasik kontakt və mail adresimizi görürsünüz. Buradan da bizə yaza bilərsiniz. Həm bu şəxslərlə bağlı məlumat, anonimlik qorunur. Eyni zamanda öz axtarışlarınızla bağlı bizə 14 ildir ki, qəlbinizdə taxt quran Sən Axtarama müraciət edə bilərsiniz. Bir nəfər də itkin düşüb. Onu siz tanıyırsınız. Bu nə məsələdir ki, mən ancaq tanındığınız insanlarla bağlı məlumatları verirəm. Xatırlayırsınızmı? Gülnarəni yəqin ki, xatırlayırsınız. Az yaşlı bir qız çıxıb öz valideynlərini axtarırdı, Tamara. Mən onda Xəzər televiziyasında çalışırım. O Tamaranı, ay, burada nə gözəl imişəm, arıq imişəm, görüntülərimi gördüm, mən də həmən özümə baxdım. Və qeyd edeyim ki, Tamaranın anası Gülnarəni biz tapdıq. Həftələrlə, aylarla Sən Axtaramın studiyasında oldu. Məlum oldu ki, Gülnarənin başqa uşaqları da var idi. Oğlunu tapdıq, övladlığa verilib. Nələr, nələr, nələr. İndi həyata baxın. Gülnarənin özünü axtarıram. Və Gülnarəni axtarmaq üçün bura onun həyat yoldaşı mobil gəlibdir. Buyurun, mobil, studiyaya. Həyat budur, dostlar. Gəl, mobil, gəl. Gəl, mobil. Niyə ağlayırsan? Mikrofon. Sənə öncə deyim ki, sən bütün ailənindən, mobil əslində zəngin bir ailənin övladı olur. Gülnarə ilə evlənəndə bütün ailə ondan üz döndərir. O cür zəngin bir ailədə yaşayan mobil sevgisinin qurbanı olub deyə bilərəm. Düz deyirəm. Hər kəsdən imtina edir Gülnarə üçün. Övlad istəmir heç nə və Gülnarəni sevdiyi üçün illərdir hər kəs tərəfindən tərk edilən Gülnarəyə sahib çıxır, amma özü də Gülnarəyə görə ailəsi tərəfindən tərk edilir. İndi isə Gülnarə itkin düşüb. Mobil Zeynalova Gülnarə. Həqiqətən dəhşətə gəlirəm mən. Niyə görə? Həmişə, bilirsiniz, o günləri mən Arda Turanın birinə açıqlamasını paylaşmışdım. Deyir ki, bəzən insanın o zərbələr alması ilə, nankorluqla qarşılaşması ilə bağlı açıqlamaydı ki, bunun, deyir, bir səbəbi var. Özünüzü qınamayın.
lazım olan yerdə, lazım olan zamanda yaxşılıq etmirsiniz. Dəyərli olmayana dəyər verdiyiniz üçün, sizin yaxşılığınıza layiq olmayana yaxşılıq etdiyiniz üçün Allah sizi sınağa çəkir və elə həmən adamların əli ilə sizi vurur. Zərbələri həmən adamın əli ilə alırsınız. Çünki həmən adamlar sizin yaxşılıq edəcəyiniz adamlar deyil. Ona görə də peşiman olsanız belə, bilin ki, bu sizin öz günahınız idi. İndi, mobil, mən bilmirəm Gülnarənin başına nə gəlir. İnşallah ki, mən ilk dəfə deyəcəm ki, inşallah ki, Gülnarənin başına bir iş gəlibdir ki, ona görə bütün ailəsindən imtina eləyən insan bugün burada peşman olmaz. Necə olub, bitkin düşüb Gülnarə? Mikrofonu yaxın tutub və danış. Heçini, dedi ki, gedirəm, siqaret alam, gələm, sağ. Getdim, mən də həmən o ev, mağazinçi qohumumdur mənim. Zəng elədim ki, nə oldu? Yoldaşım ora gəldimi? Dedi, yox. Sonra deyiblər ki, Gəncəyə gediblər. Getdim dalımla. Gəncəyə hara gedibdi? Gəncəyə çıxıblar, Gəncəyə getmişdir. Gedib siqaret almağa. Gedim, maqa ki, siqaret alıb da gətirməyə. Yaxşı, pulu... Gəncədən yox, dəlmətdən. Hə, pulu özün mü vermişdin? Hə, pulu vermişdim ki. Nə qədər pul vermişdin? Elə bir manat 50 qəpiydi, 50 qəpiydi, 20 qəpiydi. Yəni, bu pulla harasa gedə bilməz. Sənətlərini necə götürüb? Sənətlərini götürmüşdüm, bəli. Paltar da götürüb? Yox. Ancaq sənətləri götürüb? Bir dənə sənətlərini götürüb, bir də şəkilini. Şəkili? Bəli. Bütün şəkillərin nə var, evdən hamısı götürmüşdür. Yox, şəkil yox. Şəkili götürübsə, deməli, qardaş, bu səndən gedibdir. Axtarmışam, bütün 102-yə qədər vermişim. Gəl otur. Zeynalova Gülnarə, gündüz qızı. Ayın neçəsi itkin düşüb, mobil? Allah yadımdan çıxdı. Buy. Allah ki, yadımdan çıxdı. Ay, bir dəqiqə. Bir ay olar. Necə? Bir ay zədə olar. Dəqiq bilmirəm də, valla. Yadımdan çıxdı. 31 idi yoxsa, nəyi, bilmirəm. Sevgililərdir. Nə qəribə sevgidir bu. Necə, birinci dəfə... Başımı itirmişəm, hesab olmuş. Sən elə bir sən hasaddır, qadın alım. Bütün hər yeri axtarmışam. Demirsən ki, sevdirsən onu. Nətər bilmirsən nə vaxt itir. Sevməsən, mən bura gəlmərəm. Bəs bilmirsən ki, sevdiyin insan nə vaxt itirdi? Yəni, mən Pifaqor teoremi soruşmur, amma sizdən deyəsiniz ki, bilmir də insan. Yəni, sevdiyi insanı itirmək, nə vaxt itdiyini bilmək üçün... Harvard-ı bitirməyə ehtiyac yoxdur. Bu, mənə elə gəlir, diqqətsizlikdən irəli gəlir, əksinə. Daha bir sual çıxır ortaya. Əvvəl də sizin üçün... Zeynalova Gülnarə Gündüz qızı şəkliyə diqqətlə baxın, əziz tamaşaçılar. Təxmini, mobil xatırlamır ayın neçəsi gedib, amma bir ay öncə Gəncədə siqaret almaq adı ilə evdən çıxıb və... Geri dönməyibdir. Gülnarə ilə bağlı. Mənim özüm inana bir ayalla ki, heç günahımdan. Valla qalmışam mənim mənətdə. Ay, gülmə səbindən gülüm. Valla Allah keçsin günahımdan. Bəlkə biraz yəni mən, valla yəni, inana bilmirəm. Bu Gülnarə itənə oxşamır. Yəni Gülnarə yerin, yəni... Gülnarə fəsillər kimi bir cikli var, dövrü var. Bir müddətdən bir özünü xatırladır. Ya gəlir uşaq axtarmağa, ya özü itir özünü axtarır. İndi, amma bu çox nonsensdir ki, bu dəfə özü itdi, özünü axtardırır. Gülnarə itirib ömrü boyu insanları. Özü necə itə bilər? Uşaqları necə, məhəddən qalmışam. Onu itirib, bunu itirib. Ona görə deyirik. Bir dəqiqə, Gülnarənin əlaqədə olduğu mobil bir kimsə var idi. Mikrofon. Bir dənə daş kəsərli qız var idi, o idi. Ondan başqa o yox. Necə? Bir dənə daş kəsərli Elmira Saday qızı. Parlova Elmira Saday qızı. Necə? Parlova Elmira. Parlova? Bəli.
Elmiranın elə çətin familiyası yadınızda, Elmiranın atasının adı yadınızda, amma sevdiyiniz Leyli itibdi, o nə vaxt itib o yadınızda deyil. Elmir bəy, yəni 10 gün qabaq itdi, 5 gün qabaq itdi. Yəni bunun bir önəmi varmı ki? Önəmi yəni, odur ki, bu insanın münasibəti, bəlkə özü itirib, bəlkə özü itirib, Ramal bəy. Özüm itirsəydi, ben burada nə gəzirdim? Mən ona görə axtardım. O qədər özü itirən adam var, var, gəlir. Yadınızdadır, öz həyat yoldaşını, qızlarını baltalayıb öldürən adam gəlmişdi axtarmağa. Gəlməmişdi, onun xalası. Qızların xalası, qadının bacısı gəlmişdi. Mehparənin bacısı gəlmişdi, xeyr. Xeyr, o əksinə mən onları danlayırdım ki, niyə görə ər oğul axtarmır. Qonaqlarımız var, qonaqlarımızın təqdimatı ilə başlayırıq. Dəyərli psixologumuz Elmir Əkbər bizimlə birlikdədir. Medera Hospitalını və Türkiyənin ən məşhur invaziv radioloqu Profesor İsmail Caymaz bizimlə birlikdədir. Azərbaycan Vəkillər Kollegiyasının üzvü Xavər İsmailova bizimlə birlikdədir. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramar Şəmşətli bizimlə birlikdədir. Həmkarım Zülfiyə Əbülfəz bizimlə birlikdədir. Uroloq-androloq dəyərli professorumuz, uzman doktorumuz Bəxtiyar Hüseynov bizimlə birlikdədir. Və beləliklə biz başlayırıq, əziz tamaşaçılar. İkili ekranlarda şəkillər görürsünüz. Bu şəxslərin hər biri axtarılır, amma bizim yeni itkinlərimizdən olan Zeynalova Gülnarə Gündüz qızı bir ay öncə Gəncədən həyat yoldaşı mobilə siqaret almaq adı məqsədi ilə almaq adı ilə evdən çıxıb və geri dönməyibdi. Gəncədən bizi izləyənlər, Daşkəsəndən bizi izləyənlər, Gülnarə ilə bağlı xəbəri olanlar 050-501-0147-yə zəng etsinlər. Bu arada mən qeyd edeyim ki, həyat yoldaşının dediyinə görə Gülnarənin münasibətdə olduğu, yəni dostluq etdiyi Elmira adlı bir qız da olubdu. Qızın neçə yaşı olubdu? O bir. 60 olardı qızın. Gülnar. Bilmirəm oldu. Necə? 2 dənə uşağı var, bilmirəm. Gənc idim, uşaqları gənc. Uşaqlar neçə, balaca? 6, biri 5-də oxuyur, biri 6-da oxuyur. Tamam, aydındır. Bu Elmira necə olubdu ki, necə münasibətlər yaranmışdı Gülnarə ilə? Valla, onu dəqiq bir yaranmışdı. Bəs Elmiranı sən hardan tanıyırsan? O gəlib gedirdi bizə. Sizə belə, gəlib gedirdi? Belə gəlib gedirdi, deyirdi, Gülnarə deyirdi ki, yazıqdır, orada burada qalırdı. Gülnarə Elmiranı hardan tanıyırdı? Valla bilmirəm onu. Ay qardaş, sən necə həyat yoldaşısan, mən nə deyirəm, bilmirəm deyirsən. Sən küçədən evvə bir qadın gətirib, soruşmasa, bunu hardan tapdın, gətirdin? Axırdan axıra öyrənmişdim. Aha, öyrənmişdin, nə öyrənmişdin? Axırdan axıra öyrəndim ki, bu alqaşım biridir. Ondan sonra qovaladım mən onu. A, bu sizdə qalırdı? Bəli. Döydüm, qovaladım mən. Valla, döydüm, qovaladım. Bir dəqiqə, döyüm, qovalayım. Sən xalqı niyə döyürsən? Xayiş edirəm də, nə olar? Mən söz verməyincən danışmayın, nə olar? Ay, qarış, bir dəqiqə deyən. Bu qız sizdə qalırdı. Bəli, bəli. Neçə müddət idi sizdə? Harada sənə bir ay, iki ay qalırdı. Bu iki aya qədər siz o qız haqqında heç bir məlumatınız yox idi. Bir gün Gülnarə onu gətirdi evə, düzdür. Bəli, bəli. Dedi, yazıqdır, küçələrdə qalıb dəstək verək. Aha, qaldı orada. Sonra mən aydınlaşdırdım dədəsini, anasını, sadayı. Getdim qapısına, maşın tutub getmişdim qapısına. Daşkəsənə? Bəli. Aha. Getdim oraya, dedilər ki, dedim, sən kimsən? Atasına dedim. Dedi ki, mən bunun atasıyam. Dedim, atası sən niyə yaxın qoymuşsan öz qızını? Aha. Niyə bizdə qalır? Aha. Qayıtdı ki, valla deyir, mən bilmirəm. Neçə dəfəndə... Saday kişini bağlayın efirə. Aha. Neçə dəfəndə Saday dayıyla özün, qızı ilə Saday dayı dalaşmışdı. Deməli, əməlli başlı, içli, dışlı ailə olmuşsunuz da, yəni sizdə qalır. Gedib gəlirdi. Gedib gəlirdi və qızı qovdu. Bəli. Qızı qovandan sonra mı Gülnarə yoxa çıxdı? Hə, qızı qovalandan sonra elə bir xeylaq çəkdi. Neçə gün, neçə həftə? Elə bir gün, iki gün, bax belə oldu. Xeylaq deyəndə Allah sağa kömək olsun, mən də xeylaq deyir, elə biləm iki-üç ay. Elə bir gün sonra Gülnarə yoxa çıxdı. Hə, ondan sonra çıxdı, getdi. Demək ki, bir yerdə gedməyiblər. Yəni, o qızın telefonu vardı, əlaqə nömrəsi? Telefonu var idi, bəli. Var sizdə? Yox, məndə yoxdur, onun özündə var idi. Gülnarə də var. Bəli. Gülnarənin də telefonlarına zəng çatmır. Hamısının nömrələri işləmir. Həmən gündən işləmir nömrələri. Deməli, onu da Gülnarə planlı şəkildə tərk edib səni.
Sadat kişini bağlayın efirə. Zeynalova Gülnarə Gündüz qızı axtarılır. Bir ay öncə Gəncədən itkin düşüb. Xahiş edirəm tamaşaçılardan, tanıyıb bilənlərdən 050 501 0147-yə zəng etsinlər. Sadat kişini bağlayın efirəyə, Şahin. Digər bir itkinimiz də var. Verin, bugünlərdə 5 gündür itkin düşüb. Məmmədov Rasim Məmmətağoğlu 2 iyun 2004-cü ildə Bakıda itkin düşüb. Bacısı burada studiyamızdadır. Var mı mikrofon? Ver mənə mobil mikrofonu. Aha, götürün. Qeyd edeyim ki, Rasim Məmmətağoğlu 2 iyun 2024-cü ildə Bakıda itkin düşübdü. Harada itkin düşüb, xanım? Hansı? Mikrofonu yaxın tutun. Yasamal Atesinin qarşısında. Belə tutun. Yaşamal atesinin qarşısında otururdu, prosta hava alırdı. Mən nəsə o günü çox narahat oldum. Getdim saat 12-dən sonra onu götürüm evə gəlim. Gördüm ki, artıq orada yoxdur. Bəli, biraz psixoloji problemləri var. 53 yaşındadır. 53 yaşında. Həmən gün geyimi necə idi? Əynində cins şal var, qara başmaq, mavi rəngdə köynək, bir də göy pencək. Əvvəllər itib eləyirdi, yox, yəni yox, ilk dəfədir, ilk dəfədir. Yaxşı, evdə də heç bir söz, söhbət yox. Yox, yox. Ağlı başında, yəni nə qədər psixoloji problemi olsa da evə gedib gəlmək bəli. İqtidarındaydı. Bəli, bəli. Və həmən gün bu adam yoxa çıxır. Saat neçədə bildiniz ki, Rasim? Ancaq saat 10-a işləmiş orada dönər satan uşaqlar onu görür. Aydın, bircə dəqiqə. Saday kişi, xoş gördük sizi. Salam mələkim. Xoş gedəm xanımdır, sən axtarıram proqramından, sizi narahat edirəm. Və canlı yayımdasınız, məlumatınız olsun. Nə qədər? Deyirəm, canlı yayımdasınız. Eşdim, ay Sada kişi, qızın Elmira'da Gülnarə ilə birlikdə itkin düşüb, dedim, bəlkə yerin bilirsiniz. Yox, heç maraqlanmıram, ay anam, mən elə qızla. Ay atam, niyə maraqlanmırsınız? Xoşum yoxdur. Xoşumuz yoxdur? Yox. A, bu sizin qızınızdır, atacan. Necə yəni maraqlanmışsınız? Ay çox, mənim qızım belə qız ölsün. Ölsün? Ölsün, ha, elə qız ölsün. Allah eləməsin, ay qardaşım. Yox, Allah eləsin, ölsün, ay xanım. Ay ata, qurban olum sənə. İnsan da, ay qardaş, başıma dönüm. İnsan da öz övladına ölsün deyərmi? Kesin beni olmur. Senin balaların seni boğaza yırtarsan demezsin. Doğru, bəlkə də biz o situasiyaya düşsəm, bəlkə sizdən də betər olaram. Onu deyə bilmərəm, çünki valideyn... Ay, sağ ol, bak görürsən, mənə elə dağ qoyublar. Nə dağı qoyub sənə? Ay, Saday kişi, nə dağı qoyub sənə bu? O, telefon söhbətidir. Telefon söhbətidir. Hə. Sən nətə deyirsən, canlı yayındayım. Necə? Mən deyirəm ki, bu telefon söhbətidir. Telefon söhbəti deyil. Axırıncı dəfə qızınızla nə vaxt danışmısınız? Bir il bundan qalaq, bir il, bir il. Bəs bu mobil deyil, qapısına getmişəm, qızından danışmışam. Nə? Saday dayı. Ay Saday dayı. De görüm, Gülnarə sizin qapınızdaydı mı? Nə? Gülnarə sizin qapınızdaydı mı, yoxsa yox? Yox, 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 mən görməmişəm. Yəni, mobil kişini tanımırsınız mı? Tanıyıram, ne tanımıram mən? Neçə dəfə qapına gəlibdir ki, qızına sahib çıx? Hava, hava gəlir. Nə vaxt getmiş? 5-6-da mən gəlib getməmişəm sən yanına, demədim ki, gəlin bu uşağımıza parı. Yox, yox, mən görməmişəm o adamı, elə belə tanıyıram mən onu. Mən onu görmədiyiniz adamı necə tanıyırsınız? Necə salamat bir insan kimi? Necə? Salamat bir insan kimi. Salamat insan? Hardan tanıyırsın? Ay qardaş, hardan tanıyırsan bunu? Bu mobil televiziyada deyil, orada deyil, burada deyil, tanınan müğənni deyil, deyim ki, oxuyub toylarınıza gəlib. Ay Allah, sənə qurban olum, bugün səbir diliyirəm, Allahdan özümə bugün səbir diliyirəm, həqiqətən. Mən ilk dəfədir ki, bir Saday kişi sizlə reklam arası danışacağım. Gülnarən axtarış o şəkili verəndə, inanın mənə, mən bunu eşidəndə, yəni, bilmirəm,
Yəni, hamının itməyini gözləyirdim. Gülnarənin itməyini gözləmirdim deyə. Bilmirəm gülüm, bilmirəm ağlayım. Amma, yəni... Yenə də Zeynalova Gülnarə Gündüz qızı şəklə diqqətlə baxın, əziz tamaşaçılar, xüsusilə də Gəncə daş kəsən, yəni o bölgədən məni izləyənlər, Gülnarəni tanıyıb bilənlər varsa anonimlik qorunur, qaynar xəttimizi görürsünüz. Digər bir axtarışımız Məmmədov Rasim Məmmətağıoğlu 2 iyunda itkin düşübdü, Yasamal ərazisində psixoloji problemləri olub, bəlkə evin yerini unudubdu, xahiş edirəm. Görənlərdən, bilənlərdən dərhal bizimlə əlaqə saxlasınlar. Ailə çox pərişandır. 055-101-0147 əlaqə nömrəmizi və qısa bir aradan sonra kanalı dəyişməyin, davam edəcək.